Avrasiya məkanında fəaliyyət göstərən tanınmış cərrahlar Bakıda Beynəlxalq Konqresdə bir araya gəlib. Səhiyyə işçiləri cərrahiyyə və qastroenterologiya sahəsində problemləri müzakirə edib, yenilikləri bölüşüblər. Qastroenterologiya sahəsində əldə edilən son nailiyyətləri bölüşmək, təcrübə mübadiləsi aparmaq və Azərbaycan həkimlərinin işini dünyaya nümayiş etdirmək. Azərbaycan Tibb Universitetində keçirilən 18-ci Beynəlxalq Avrasiya Cərrahlar və Qastroenterologlar Konqresinin əsas məqsədi budur. 160-dan çox nümayəndənin qatıldığı konqresin açılışında qeyd edilib ki, Azərbaycan 1996-cı ildən cərrah və qastroenterologların Beynəlxalq Avrasiya Elmi Cəmiyyətinin üzvüdür. Bu, Bakıda keçirilən 8-ci konqresdir və bu dəfəki toplantı Azərbaycanda cəmiyyətin qurulmasında əməyi olan alim böyük kişi Ahayə həsr edilib. 25 ölkədən öz tibb məktəblərini təmsil edən 160-a yaxın xarici qonaqlar gəlibdir. Bütün demək olar ki, qitələrdən, Avstraliyadan, Afrikadan, Amerikadan, Avropa ölkələrindən, MDB ölkələrindən nümayəndələr bugün bizim konqresə qatılıblar. 3 günün ərzində biz 150-yə yaxın mühazirələr və elmi çıxışlar dinləyəcəyik. Baş qərargahı Ankarada yerləşən cərrah və qastroenterologların Beynəlxalq Avrasiya Elmi Cəmiyyəti hər konqresdən sonra Amerikan İndeksi jurnal nəşr edir. Bu il nəşr üçün 36 ölkədən 600-ə yaxın elmi məqalə göndərilib. Cəmiyyətin rəhbəri, Ankara Universitetinin Hepatologiya İnstitutunun direktoru Profesor Hasan Özkan növbəti toplantının İtaliyada keçiriləcəyinin böyük əhəmiyyət daşıdığını deyir. Burada önəmli olan şu, Türkiyə, Azərbaycan öndərliyində bu iki ülkenin patronluğunda Avrupa Birliği ülkesinde kongre yapıyoruz. Dolayısıyla bilimde diyoruz ki bilimde Türkiye'de var, Azerbaycan'da var. Sonuçta ürettiğimiz şeyleri, bilgileri diğer ülkelerle paylaşıyoruz. Sonuçta Azerbaycan'ı dünyaya tanıtmak bizim bir görevimizdi, hayalimizdi. Görüyorum ki dünyaya tanıttık. Çünkü birçok ülkeden, 25 ülkeden konuşmacı gelmiş buraya. Bu bize onur veriyor. Bakıda keçirilən 18-ci konqresdə qastroenterologiya sahəsinin ən aktual problemləri, viruslu hepatit, qaraciyər transplantasiyası, qaraciyər cərrahiyyəsi, mədəaltı cərrahiyyə və digər mövzular müzakirə ediləcək. Toplantının bir günü isə bütün dünya həkimlərini narahat edən əsas məsələ, ürək-damar cərrahiyyəsinə həsr olunub. Sentyabrın 14-nə dək davam edəcək bu beynəlxalq tədbirdə cərrahiyyə və qastroenterologiya sahələrində yeniliklərlə bağlı məruzələr də dinlənəcək. Qeyd edək ki, cərrah və qastroenterologların Beynəlxalq Avrasiya Elmi Cəmiyyətinin 1-ci konqresi 1997-ci ildə Bakıda keçirilib. Fərəz Sabirqızı, Firuz Rəhimov, CBC.